dünyada olan interior dizaynerlərin, mebelçilərin cənnət hesab etdiyi bir yerdəyəm. Milandayam, Milanda keçirilən sərgidəyəm, Saloni sərgisində. Əlbəttə, mutfaqçı olaraq biz hər il bu sərgidə iştirak edirik, baxırıq və bu yenilikləri birbaşa olaraq öz məhsul və xidmətlərimizdə Azərbaycan müştərilərinə çatdırırıq. Lakin mən bugün sizə Saloni'də silsilə bir neçə videolar çəkəcəm və bu videolarda mən çalışacağım ki, Saloni'ye gəlməyən, İtaliyaya gəlməyən dizaynerlər üçün və yaxud evlərini təmir etmək istəyən insanlar üçün 2024-cü ilin ən yeni dizayn trendlərini bir-bir sizə çatıram. Bugün mən sizə iki trend barədə danışacağım. Hansı ki, bu trend aydın şəkildə görünür və mən hesab edirəm ki, bu trendi görmək, bu trendi bilmək hər birimiz üçün faydalı olacaqdır. Mən bugünlərim iki böyük şirkətin standinin yanındayam. Bunlardan biri İspan şirkəti olan Parcelanozadır və biri isə digər bir İtalyan şirkətidir. Mən birinci sizə Parcelanozada olan bəzi yenilikləri göstərəcəm. Parcelanoza bu sərgidə tamamilə öz məhsullarında daşın effektini önə çıxarır. Siz bilirsiniz ki, biz mutfaqçıda Neolit'in distributoruyuq. Neolit dünyanın ən böyük sənayi üsuluyla daş istehsal edən şirkətidir. Daha çox mətbəxtdə təzgah və interyerdə istifadə olunur. Amma mən sizə indi göstərəcəm ki, Neolit'in məhsullarından, bu xam mallardan Parcelanoza necə istifadə edilir? Görünür ki, interyerdə tam olaraq bir daş dünyası var. Daş bugünlərin yalnız mətbəxin təzgahında deyil, daş bugün mətbəxin hər yerində istifadə olunur və bu əsas trend ondan ibarətdir ki, interyerdə daşdan istifadə hər gün daha da çoxalır. Yəni ki, artıq istəyirlər ki, insanlar öz interyerlərində daşdan istifadə etsinlər. Bu hər yerdə görünür, amma təbii ki, interyerin ən böyük yeri olan mətbəxdir. Biz indi mətbəxə yaxınlaşırıq. Mətbəxə yaxınlaşdıqca təəssüf ki, biz burada görürük mətbəxi. Mən bunu söz olaraq sizə deyirəm. Bundan sonra mən düşünürəm ki, siz videodan sonra kommentariyalarda öz maillarınızı yazsanız, mən hər birinizə bu sərgidə gördüyüm şəkilləri göndərə bilərəm. Deməli, birinci trend interyerdə daşdan istifadə və əgər bu barədə ətraflı məlumat almaq istəyirsinizsə, sadəcə kommentariyada öz e-mailınızı qoyun və mən söz verirəm ki, o maila keyfiyyətli şəkillər göndərəcəm ki, siz bu şəkillərə baxıb aydın şəkildə bunu hiss edin. İkinci trend interyerdə alüminiumdan istifadədir. Ümumiyyətlə, hər keçən gün təbii istiqamətlər bizim həyatımıza daha çox girir. Və Saloni sərgisi göstərir ki, daş, ağac və ya şpon və dəmir. Bunlar üçünün sintezindən mükəmməl həllər ortaya çıxır. İkinci trendimiz ondan ibarətdir ki, mətbəxtdə alüminiumdan istifadə çoxalır və bu alüminium, indi vururam əlimi, çox fərqli bir səslər gəlir. Və bu alüminium öz-özlüyündə interyerə gözəllik qatır. Əgər siz də bu yeniliklərdən xəbərdar olmaq istəyirsinizsə, öz e-mailınızı asanlıqla mənə kommentariyədə yazın. Mən o mail, bu gördüyüm bütün şəkilləri mütləq qaydada sənə göndərəcəm. Səninlə söhbət eləmək çox xoşdur. Silsilə bir neçə videolar paylaşacağım. Bu videolarda Milanda gördüyüm yenilikləri sənə çatdıracağım ki, əminəm ki, bu yeniliklər sənin gələcəkdə öz evinə və yaxud sən professional mebelçi və ya interior dizaynersənsə öz həyatına, öz işinə müsbət təsir götürəcək. İşlərinizi uğurlar arzulayıram. Daim öz biznesinizə, öz evinizə, öz həyatınıza yeniliklər gətirin. Sağ olun.